Bildirmek istəyirəm ki, Bəhram Bağırzadənin ayın 13-dən etibarən Mərkəzi Gömrük Hospitalında intensiv müalicəsi bugünə qədər davam edir. Süni tənəffüs aparatında ve ECMO cihazına bağlanmış bir şekilde həyat mübarizəsində bütün lazımı tədbirlər görülür. Müalicənin ilk 10 gün içərisində hər hansı bir müsbət gedişat yoxudur ve buna hətta deyə bilərəm ki, ağciyərdə geri qalan 10%-lik hissənin de funksiyası demək olar ki, görsənmirdi. Rentgenolojik olarak bütün ağciyər tamamen zədələnmiş bir şekilde görünməsinə baxmayaraq, son 2 gün içerisinde ağciyər toxumasında yeniden havalanmanın görünməsi həkimlərə yeni ümidlər yarattı ve düşünürük ki, bu yolda hələ uzun olsa da uğur kazanma şansımız yüksəkdir. Mən məlumat üçün bildirmək istəyirəm ki, ictimaiyyətdə çox geniş bir şekilde müzakirələrə səbəb olan Bəhram müəllimin səs yazısı haqqında ailəsindən məlumat aldıq və bu dönem içərisində həkimlərin bu intensiv müalicədə sadəcə Bəhram müəllim deyil, Bəhram müəllim kimi yüzlərcə, minlərcə xəstələrin həyatda tutmaq üçün aparılan intensiv iş rejimində hər spekulativ məsələlərə qarşı anında reaksiya vermək imkanımız olmur. Amma bildirmək istəyirəm ki, bu səs yazısı həqiqətən Bəhram müəllimin səs yazısıdır. Amma bu səs yazısı təqribən ayın 7-si iyuna aid olan dönemlerde göndərilmiş bir səs yazısıdır. Hansı ki ayın 6-sında bildiyiniz kimi Bəhram müəllimdə yüksək hərarət olur və bir gün sonra aparılan müayinələrdə COVID-19 diaqnozu qoyulur. Bütün diğer xəstələr kimi ciddi şikayetleri olmayan və bu qorxulu rüya halına gəlmiş bu xəstəliyi qəbul eləmməmə məsələsi Bəhram müəllimdə də ola bilər və buna uyğun bir şekilde dostlarının narahat olmaması için onlara bu ses mesajını göndermiş. Ama 7'sinden sonra 2 gün sonra yani 9'unda 9 iyun tarihinde çekilmiş tomografiyasında artık ağciyerinin 5-10%'a yakın hissesinin bu hastalıktan zarar gördüğü görsənir. Ve bu intensif aparılan müalicelerden birlikte ayın 12'sinde vəziyyətin ciddi bir şəkildə ağırlaşması nəticəsində qərar verilir. Başqa bir mərkəzdən bizim xəstəxanamıza reanimasiyaya transfer olunur və bu transfer nəticəsində süni tənəffüs aparatına bağlandıqdan sonra heç cürə bədənin oksigenə ehtiyacı qarşılana bilinmir və çəkilən kompüter tomografiyada ağciyərin 90%-dən çoxunun zədələndiyi və bu şəkildə həyatı üçün lazım olan vəziyyətin olmadığı davamı üçün olmadığı görsəndi və onun üçün gecə saatlarında aparılan konsiliumlar nəticəsində ECMO cihazına qoşulması qərarı verildi. ECMO cihazının istifadəsi COVID-lə əlaqədar mübarizədə dünyada müzakirə mövzusudur. Hələ tam təsdiqini tapmamış bir müalicə üsuludur. Amma hər hansı bir başqa yolumuz olmadığına görə, qısa müddət içərisində o klinik vəziyyətdə həyatını itirmə ehtimalı olacağına görə belə bir şansı verdik. Və bu günə qədər aparılan müalicələrdə artıq şükürlər olsun ki, son 2 gün içərisində müsbət dinamika görünməyə başladı. Əlbəttə ki, bu dinamikanın sonunun hara gələcəyi daha bəlli deyil, amma biz ümid edirik ki, bütün bu gedişatda həm Bəhram müəllimin özünün, həm də tibb işçilərinin ortaya qoymuş olduğu səy, beləcə də cəmiyyətin və xalqımızın hər bir nümayəndəsinin xeyir duaları ilə bu çətin günlər geridə qalacaq və Bəhram müəllim öz sağlamlığına qovuşaraq öz sevdikləri insanların və eləcə də bütün Azərbaycan xalqının qarşısında keçmiş olduğu yol haqqında bizə xoş xatirələrini bölüşməyə çalışacaq. Mən fürsətdən istifadə edib bir daha bir həm bir həkim kimi, həm bir Azərbaycanın necə deyirlər vətəndaşı kimi hamıya üst tutaraq bildirmək istəyirəm ki, bu çətin günlərdə səhiyyəmizin hər bir səhiyyəçisinin çox çətin məqamlardan üz-üzə qaldığı dönəmdə spekulativ mənasız əsası olmayan, sadəcə şayə qismində yayılan və ona görə də insanları fərqli yönə çəkməyə çalışan düşüncələrdən nə qədər uzaq qalsaq daha çox uğur qazanacağıq və düşünürəm ki, bizlər bir-birimizə qarşı olan münasibətimiz və bir-birimizə qarşı olan məsuliyyətimizi daha dərindən dərk edərək bütün çətinliklərin öhdəsindən layiqincə gələcəyik. Bəhram müəllimin müalicəsi kimi minlərcə, yüzlərcə ölkəmizdə insanların müalicəsi davam edir. Və Bəhram müəllimin və digər xəstələrimizin hər birinin müsbət nəticələnən gedişatı bizə daha çox ümid verir. Bizim gələcəkdə bu xəstəlikdə mübarizədə daha uğurlu olmamıza səbəb olur. Çünki hamımız üçün bu yeni bir müalicə üsuludur. Hamımız üçün bu yeni bir mübarizə üsuludur. Bu mübarizədə hər gün yeni nə isə bir şeylər öyrənirik. Mən bu yolda hər birinizə və hər birimizə, eləcə də dünyada bu xəstəlikdən əziyyət çəkən hər bir kəsə sağlamlıq,
səadət və işıqlı gələcək arzulayıram. Uğurlarımız bol olsun. Tanrı Azərbaycanı, onun hər bir üzvünü və eləcə də dünyamızı qorusun.